Demə, sifəti dənizələri haqqındadır. Biz necə nifsələri haqqında sizə məlumat veririk. Məsələn, isimin hansı xüsusiyyətlərə malik olduğu haqqında artıq məlumatınız var. Dedi isimlərin hansı xüsusiyyətlər var? Konkret nifsələr olur. Ümumi xüsusi olur. Yalanır. İsmin özünə məxsus xüsusiyyətləri var. O cümlədə sifətin də özünə məxsus bir xüsusiyyəti var. Yəni, həmin xüsusiyyət, dərəcə əlamətini bildirmək yalnız əsas nitqisələr içərisində sifətin biz bu günləri demək dərəcələrindən danışacaq. Sifətin 3 dərəcəsi var. Adı dərəcə, azaltma dərəcəsi, bir də çoxluğun dərəcəsi. Biz demək, sifət haqqında sizə məlumat verəndə dedik, sifət əşyanın əlamət və keyfiyyətindir. Yəni, əşya deyəndə biz nəyi nəzərdə tuturuz? İsimi nəzərdə tuturuz. Demək, əşyanın əlamətini və keyfiyyətini adi dərəcədən az olduğunu, adi dərəcədən çox olduğunu bilmək üçün mən sifətinin həmin o dərəcə meyarlarını bilməliyik. Uşaqlar, adi dərəcənin demək, əsasında biz sifətin azaltma dərəcəsini necə yaradırıq? Sifətin azaltma dərəcəsi, demək, əşyanın əlamətinin adi dərəcədən az olduğunu bildirir. Demək, bu zaman sifətin azaltma dərəcəsi 2 olma yalanır. Morfoloji olmaz. Bir də sintaksi olmaz. Morfoloji yol deyəndə şəkilçi vasitəsilə, yəni sözə bu qramatik şəkilçiləri artırmaqla yəni, adi dərəcədə olan sifətə bu şəkilçiləri artırmaqla sifətin adi dərəcəsini, belə, azaltma dərəcəsini morfoloji yolla yaratmış olurum. Demək, məsələn, ıntım şəkilçisi. Bozuntum, köyüntüm, sarıntım, raqrəş şəkilçisi, yaxşıraq, sol şəkilçisi, yazmışsan, şıq şəkilçisi, sarışın, gönələş, demək uşaqlar, bu şəkilçilər vasitəsilə biz sifəti məhz azaltma dərəcəsini morfoloji yol vasitəsilə yaratdıq. Biz həm də, demək, sifətin azaltma dərəcəsini sözlər vasitəsilə də yarada bilirik. Məhz sözlər vasitəsilə necə yaradırıq? Demək, bu zaman ala, açıq, təhər, şər, bir daha az sözlərindən istifadə etməklə. Demək, ala açıq sözləri adətən sifətləri artırlarına nefislərə yazılır. Məsələn, deyirəm, ala yarımçıq, ala qırmızı, açıq qırmızı, açıq göy. Demək, bu sözlər sifətin, demək, sintaktik üsulla azaltma dərəcəsini yaratmaq üçün sifətləri artırılır və nefsə yazılır. Çalar, o cümlədən təhər və şirin sözlərində demək, bəli, sifətləri artırılaraq sifətin azaltma dərəcəsini yaradır. Adələ, bitişik yazılır. Məsələn, boz təhər, şən şirin, aydın mı? Sonra, uşaqlar, az sözlü isə demək, bu zaman o sifətin azaltma dərəcəsinin sintaktik üsulla yaranmasına xidmət edir. Biz dedik, həm də sifətin çoxaltma dərəcəsi mövcuddur. Və çoxaltma dərəcəsi necə yaranır? Demək, azaltma və çoxaltma dərəcəsinin yaranması üçün məyər olunan oldu adi dərəcə. Və adi dərəcənin üzərində qurulur da, əşyanın əlamətini adi dərəcədə az olduğunu göstərir. Bir də əşyanın əlamətinin və keyfiyyətinin adi dərəcədən çox az olduğunu bildirən sifətlər var. Demə bu zaman əşyanın əlamətinin adi dərəcədən çox olduğunu bildirən sifətlər necə sifətlərdir? Çoxaltma dərəcəsində olan sifətlər. Çoxaltma dərəcəsində olan sifətlər də uşaqlar iki yolla yaranır. Morfoloji yolla, sintaktik yolla. Uşaqlar, morfoloji yol deyəndə yenə bu zaman şəkilçi və sanitlər var ki, sifətin azaltma dərəcəsini yaradırır. Necə yaradırır?
Məsələn, zəl artı vasitəsilə, tamam. Məsələn, deməli bu ədadları sifətlərə artırmaqla, deməli sifətin azaltma dərəcəsi, çoxaltma dərəcəsini morfoloji yoluna yaratmış olurum. Məsələn, nümunə deyək buna. Cadə şəkilçisiyle düzəlsin. Məsələn, körpə sifət dedin, körpə necə? Dedirəm, körpəcə uşaq. Körpəcə uşaq. Demək, cadə şəkilçisini artırmaqla həmin o körpə sözünün dərəcəsini daha da çoxaltmış olur. Azaltıqla, yəni körpəliyini biraz da çoxaltıq. Hədə nə olur? Sonra, o cümlədən və hətta zorbaca sözü. Zorba, zorbaca. Həm də uşaqlar, kımır, ısıq sandıqlarını sifətin birinci hecasını son samiti ilə əvəzləyərək sonra həmin o hecanı sifətin, həmin sifətin əvvəlinə artırılır. Məsələn, qırmızı sözünə həmin birinci hecanın samitini dəyişir, o samitini əvəzləyir. Məsələn, qırmızı, qırp qırmızı. Sarı, sap sarı. Göl, göl, göl. Mavi, mas mavi. Bu samitləri həmin sifətin birinci hecasına artırmaqla, birinci hecasının samitini dəyişməklə yenidən sifəti artırır, sifətin əvvəlini artırır və sifətin çoxaltma dərəcəsini morfoloji yolla yaratmış olur. Uşaqlar, demək, dedik ki, sifətin çoxaltma dərəcəsi həm də sintaktik yolla yarana bilər. Və sintaktik yolla uşaqlar necə yaranacaq? Bu zaman biz köməkçi bitkisələr nə olar? Ədatlara müraciət edirik. Qüvvətləndirici ədatlar. Gələcəkdə siz bunu keçəcəksiniz. Uşaqlar, ədatlar köməkçi bitkisəsi kimi dramatik vəzifəsi odur ki, sözlərin və cümlələrin təsir gücünü artırmaq məqsədi ilə işlədilir. Bu baxımdan biz həmin ədatlardan istifadə edirik ki, demək, həmin sifətin dərəcə əlamətini ədat vasitəsi ilə çoxaldar. Aydın oldu dərəcəsinin. Bu zaman ən çox, vaq, daha olur da demək ədatlarını istifadə edə bilər. Məsələn, deyirəm, maraqlı kitab. Maraqlı sifət deyirəm mi? Onun əvvəlində olduqca ədatını artırırıq. Olduqca maraqlı kitab. Elə deyirəm mi? Olduqca ədatını artırırıq. Sonra, gözəl mənzərə. Ən gözəl mənzərə. Və yaxud da savadlı şagird. Ən savadlı şagird. Aydın oldu mu? Deməli, bu həmin ədatlar vasitəsilə, buna gördüyünüz kimi, köməkçi bitkisələrdə sözlərdir, elə deyilmi? Biz dedik, nitqimizi təşkil edən sözlər leksik mənası olub-olmamasına görə ikiyə qrupa bölünür. Əsas və köməkçi bitkisələr, elə deyilmi? Əsas bitkisələr dedik, leksik lüğəvi mənaları var, köməkçi bitkisələrdə leksik lüğəvi mənaları yoxdur. Yalnız qramatik mənaları var. Demək, həm əsas, həm köməkçi bitkisələr, çünki dilimizdə olan bütün sözlərin qramatik mənası var. Çünki dilimizdə olan bütün sözlər leksik mənada ifadə edə bilsə də, bir məsələ, necə sözlər hesab olunur? Demək, ümumilikdə hər biri bir nitq hissəsi hesab olunur. Amma həmin o nitq hissələri əsas və köməkçi olmaqla iki yerə bilir. Amma ümumilikdə söz hesab olunur. Elə deyilmi? Yəni, bax, həmin o söz vasitəsilə düzəldiyi üçün biz onu deyirik, sintaktik yolla sifətin çoxaltma dərəcəsini yaradırıq. Bundan başqa, uşaqlar, tüm sözünü sifətə artırmaqla, məsələn, deyirəm, tüm qırmızı, tüm sarı, tüm göz. Uşaqlar, demək, tüm sözünü biz adətən sifətə artıranda onu necə yazırız? Hepsini yazırız. Ondan başqa, düm hissəciyindən də istifadə edirik və yaxud da zil hissəciyindən də istifadə edə bilərik. Bəli, düm hissəciyi həmin sifətləri artırmaqla sifətin çoxaltma dərəcəsini yaradılar biliriz. Sintaktik yolla, məsələn, deyirəm, gör, düm gör. Məsələn, belə bir yanıltmaz var, uşaqlar. Göy göncə, göm göy göncə, düm göy göncə. Fikir verin, bax bu yanıltmazla bir sifətin çoxaltma dərəcəsini necə yaratdıq? Həmin o düm hissəciyi vasitəsilə. Göy göncə, göm göy göncə. Burada həm morfoloji yolla düzələn sifətlər var. Bax, göy sözünə mu ilə dəyişdi. Göy göncə, göm göy göncə.
veyahut da düm gözüncə. Burada düm hissəciyini artırma anlamda sifətin hansı yoldan cəhdir? Məhz sintaktik üsulla çoxaltma dərəcəsini yaratmış oldu. Məsələn, zil sözü vasitəsilə qara, bir də deyirik zil qara. Aydın oldu, qaranın çoxluğunu artırdı, elə dərəcəsini artırmış oldu. Yə demək, bu var dediyiniz yazılı, şım hissəciyi zil sözü bitkiş yazılı. Karşınıza çıxa bilər ki, məhz o düm hissəciyi kimi görülə bilən söz. Məsələ deyirəm, düz sözünə düm hissəciyi, düz sifəti var. Elə deyirəm ki, düz sözün müxtəlif hissələrinə amonim ola bilər. Məsələ deyirəm, düz. Bir də deyirəm, dümdüz. Demək, dümdüz. Demək, burada gördüyünüz kimi bu düm hissəciyidir. Sadəcə düz sözün təkəzalı sözdür, elə deyirəm mi? Həmin o təkizalı sözünün z samitini biz m samiti ilə bayaq dediyə morfoloji olma. M samiti ilə əvəzlədik və əvəzləyəndə həmin o z samitini bu samiti əvəzləyəndə sonra düm forması aldı, elə deyil mi? Və onu həmin düz sözünün əvvəlinə, sifətinin əvvəlinə artırdı və beləcə morfoloji olma sifəti demək, çoxaltma dərəcəsini yaratmış olduq. Bir də deyirəm, məsələn, düm ağ. Düm ağ. Bax, fikir versək, düm burada hissəcidir. Çünki ağ sifətini əvvəlinə düm hissəciyini artırmış olduq. Demək, düm düz sözü hansı yoluna yarandı? Morfoloji yoluna. Bu samitini artırmaqla son hecasını əvvəlini artırdı və sifətin morfoloji yolundan çoxaltma dərəcəsini yaradı. Düm ağ sözündə isə ağ sifətinin əvvəlinə düm hissəciyini artırdı. Aynı oldu. Uşaqlar, sifətin dərəcə əlamətləri yalnız sifətə artırıla bilər. Aynı oldu. Ola bilər ki, həmin sözlərə, məsələn, tün sözünə biz harada yazacaq? Məsələn, deyirəm, tün çay. Çay hansının hissəsidir? Sual verək. Çay. Nə? Çay. Demək isimdir. Demək, dərəcə əlaməti bayaq qeyd elədi, yalnız sifətin xüsusiyyətidir. Yəni, dərəcə əlamətləri yalnız sifətə artırıla bilər. Aynı oldu. Və həmin o sifətlərə artırılandan sonra tün sözü sifətin çoxaltma dərəcəsini yaradır. Qırmızı dedik, tündü qırmızı. Onun qırmızının dərəcəsini artırdı. Ayrı oldu. Amma tün çay deyəndə artıq tün sifət, çay isə isimdir. Ayrı oldu. Yəni, bunlarla qarışdırma olmaz. Sonra, uşaqlar, yenə deyirəm, bunların hər birinin azaltma və çoxaltma dərəcəsinin yaranması üçün meyar olunda olur adı dərəcə. Adı dərəcəsinin özünün morfoloji əlaməti yoxdur. Morfoloji əlaməti yoxdur, amma bununla yanaşı adı dərəcə məhz əsasında biz həm azaltma dərəcəsini, həm də çoxaltma, yəni sifətlər ümumilikdə adı dərəcədən dilimizdə. Və həmin adı dərəcədə olan sifətləri biz bu üsullar vasitəsi, morfoloji və sintaktik yoluna həm azaltma dərəcəsi morfoloji yoluna, müşəkilçilər vasitəsi ilə, həm də sintaktik yoluna isə, yəni sözlər vasitəsi ilə çoxaltma dərəcəsini yarada bilərik. Çoxaltma dərəcəsini yenə bu çəkilçi və samitlər vasitəsi ilə, o cümlədən ədat və söz hissəciklər vasitəsi ilə sifətin çoxaltma dərəcəsini yarada bilərik. Demək, bu oldu uşaqlar, sifətin dərəcələri. İndi buna aid bir nümunələr deyək, deyirəm, onun köynəyinin rəngi qırmızıntıldır. Uşaqlar, sifətin hansı dərəcəsində oldu? Azaltma dərəcəsində oldu, qırmızıntı. Demək, necə yarandı? Qırmızı çəkilsin, artırmaqla. Yaxşı, onun köynəyi, məsələn, deyirəm, açıq göy rəngdədir, açıq göy. Hansı yoluna yarandı? Azaltma dərəcəsi hansı yoluna yarandı? Sintaktik yoluna, demək, açıq sözü vasitəsilə. Demək, bu necə yazılacaq? Gelçisi yazılacaq, biz kimi? Hazır olun. Çalın, yenə deyirəm, bax, amin o dərəcə
xüsusiyyəti daşıyan sifətlərə məs ala açıq sözləri. Çünki açıq müstəqil söz kimi də işlənə bilər də. Məsələn deyirəm açıq qapı məsələn. Aydın oldu? Necə qapı? Burada açıq sözü sifət kimi işləndi. Və işimə aid oldu. Burada dərəcə əlaməti bildirir. Demək diqqətli olmaq lazımdır bu mövzularda. Mütləq sifətin dərəcə əlaməti sifətə aid olmalıdır. Bax onu da deyim ki, heç də bütün sifətlər dərəcə əlaməti bildirmir. Aydın oldu mu? Yəni heç də bütün sifətlərin dərəcə, məsələn, bioloji sözü sifətdir. Bioloji. Necə? Bioloji. Bioloji sözünə biz dərəcə əlamətini artıra bilməliyik. Və yaxud da bir çox mürəkkəb sifətlərə biz dərəcə əlaməti artıra bilməliyik. Yəni dərəcə əlaməti deyəndə azaltma dərəcəsinin bu həmin morfoloji sintaktik üsula aid olan əlamətləri, bir də çoxaltma dərəcəsinə aid olan morfoloji və sintaktik xüsusiyyətləri aid edirik. Yəni bax bu yolla bir sifətin azaltma dərəcəsini və yaxud da çoxaltma dərəcəsini öyrənə bilərik. Onu da deyim ki, sabah qarşıda çıxan məsələn ədadlar müstəqil formada cümlə daxilində sözlərin təsir gücünü artırmaq və yaxud da cümlələrin təsir gücünü artırmaq məqsədi ilə işlənir. Yəni harada ədad gördün o sifətin dərəcə əlaməti kimi qəbul olunur. Mütləqdir ki, ondan sonra sifət gəlsin. Aydın olsun, məsələn deyirək, ən maraqlı kitab, ən gözəl insan, ən demək, yaraşıqlı adam. Demək, bu zaman ədadlardan biz istifadə edirik. Və yaxud da deyirəm, lap düz adam. Aydın oldu, lap düz yol, məsələn. Demək, bu zaman sifətin hansı dərəcəsindir? Sifətin demək, sintaktik üsulla, ədadlar vasitəsilə məhz çoxaltma dərəcəsini yaratmış oldu. Və yaxud da digər dediyimiz əlamətlər. Məsələn, onun köynəyi tünd qırmızı rəngdədir. Uşaqlar, və yaxud da onun çəkdiyi rəsmdə tünd qırmızı rənglər önəm verilmişdir. Burada hansı dərəcəyə rast gəlir? Sintaktik yolundan yaranmış sifətin hansı dərəcəsidir? Tünd qırmızı. Sifətin demək çoxaltmışdır. Demək biz başa düşdük də sifətin neçə dərəcəsi var uşaqlar? Bir dərəcəsi var. Demək hansılardır? Demək uşaqlar, bu dərəcələrin yaranmasında meyar olunur nə oynardır? Azaltma dərəcəsi. Demək azaltma dərəcəsi dedi neçə yoluna yarandı? Deyəlim, cümlələrdə məhz morfoloji yolla bu şəkilçilər vasitəsilə sözlər çıxarsa demək sifətin morfoloji yolla azaltma dərəcəsi yaradacaq. Bunlar isə çoxaltma dərəcəsi yaradacaq. Sonra, məsələn, deyirəm